Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərim. Bu isə Xırdalan şəhərində Xəzinə restoranı yaxınlığında belə bir 2 mərtəbəli, 3 otaqlı tam təmirli həyət evi çəkib təqdim eləməyə gəlmişəm. Bura evimizin həyətidir. Belə bir həyəti var. Oturub durmağa, paltar sərməyə belə bir həyəti var. Daxil oluruq evimizin içərisinə doğru. Evə daxil olduqda burada mətbəx yerləşir. Yeri isti döşəmədir. Burada yerləşir birinci mərtəbədə olan sanitar qovşağımız. Burası evimizin qonaq otağıdır. Belə bir geniş, işıqlı qonaq otağı var. Çox gözəl zövqlə təmir olunub. Hündür və işıqlı evdir. 2 mərtəbəli, 3 otaqlıdır. Birinci mərtəbə tanış olduq. Qalxıq indi evimizin ikinci mərtəbəsinə tanış edim sizi. İkinci mərtəbədə yerləşir 2 otaq. Bu da evimizin ayağı yolusudur, ikinci mərtəbədə olan. Burada yerləşir evimizin ikinci mərtəbədə olan otaqlarından biri. Otaqlar hamısı genişdir, işıqlıdır. Burada elə isə yerləşir evimizin ikinci mərtəbədə olan ikinci otağı. Görürsünüz, evdə işıq yanmır. Mən işığı yandırmamışam. Evimiz işıqlı evdir. Evimizin starter qiyməti 65 min manatdır. Real müştəriyə endirim olunacaq. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satışda eviniz varsa tez bir zamanda satmaq istəyirsinizsə bizimlə əlaqə saxlayın, gələk çəkiliş edək, satılmasında yardımçı olaq. Hələlik bu qədər. Sağ olun, salamat qalın. Kanalımıza abunə olmağı unutmayın.